Mən Əhməd Əvəli, 36 yaşım var. Hal-hazırda Azərqold Qapalı Səhmdar Cəmiyyətində İdarə Heyət Sədrinin müşaviri vəzifəsində çalışıram. Eyni zamanda 2-ci yüksəliş müsabiqəsinin qaliblərindən biriyəm. Bakalavr təhsilimi Azərbaycan Dövlət İqtisad Universitetində almışam. Hal-hazırda Böyük Britaniyanın York və Fransanın Strasbourg Universitetlərində biznesin idarə edilməsi sayəsində magistratura təhsilini davam etdirirəm. Həm yüksəliş müsabiqəsində iştirakim və eyni zamanda 15 ildən çox peşəkar kariyeramda gəldiyim nəticə bu olmuşdur ki, hal-hazırda müasir və dinamik inkişaf edən dünyada hər bir sahədə olduğu kimi əmək bazarında da kifayət qədər yüksək rəqabət mühidi mövcuddur. Və bu rəqabət mühidində baş çıxarmaq üçün və uğur əldə etmək üçün ən vacib amillərdən biri keyfiyyətli təhsildir. Bu baxımdan bütün gənclərə keyfiyyətli təhsil almağa və öz üzərlərində əzmlə işləməyə çağırıram. Hər birinizi salamlayıram, xoş gördük. Mənim haqqımda qısa videorolik oldu. Qeyd edim mövzumuzu, peşəkar mütəxəssisdən liderliyə gedən yol və bu yolda yumşaq bacarıqların rolu. Mövzumuz daha çox liderlik və yumşaq bacarıqlar olduğu üçün bu baxımdan istəyərdim ki, sizlərə bir balaca ipucu verim. Çünki yumşaq bacarıqların komponentlərindən ən vacib sənəli bir kommunikasiya bacarığıdır. Kommunikasiya bacarığı öz fikirlərini düzgün ifadə etmək, məntiqli suallar vermək, düzgün kommunikasiya qurmaqdır. İstəyərdim ki, hər biriniz bu diskussiyada iştirak edəsiniz, suallar verəsiniz və bizim bu verilişimiz daha çox diyaloq şəklində olsun, nəinki monoloq. Hər birinizin iştirakı çox vacibdir və sizdən gələn suallar, sizdən gələn maraqlı yanaşmalar bizim düşünürəm ki, diskussiyamızı daha maraqlı edər. Bu baxımdan hər birinizə xahiş edirəm ki, çəkinmədən hər bir sualınız varsa buyurun. Qeyd edin, müzakirə edək, danışaq, fikir mübadiləsi aparaq. Verilişin sonunda ən maraqlı sual verən, ən aktiv iştirak edən iştirakçılarımıza hədiyələrimiz də olacaq. Ona görə bir balaca motivasiyanızı daha da artırmış olurum. İlk öncə istəyərdim ki, tanış olağın. Bildiyim qədər fərqli təhsil ocaqlarından tələbələr var. Xanımlara birinci yol verəyin, buyurun. Bakı Dövlət Üniversitesinin Fizika Fakültəsinin birinci kurs tələbəsiyim. Lap yaxşı. Buyurun. Mən Babayev Emin, Azərbaycan Memarlıq və İnşaat Üniversitetinin 4-cü kurs tələbəsiyim. İnşaat mühəndisliyi ixtisasına təhsil olaraq. Lap yaxşı. Başqa, buyurun. Mən Məmmədova Zümrüt, Bakı Dövlət Üniversitetinin Jurnalistika Fakültəsinin 2-ci kurs tələbəsiyim. Buyurun, başqa Bakı Dövlət Üniversiteti var, Memarlıq Üniversiteti var. Başqa hansı universitetlərdən var? Buyurun. Mən Səfər Ağa Cəbrayılov, Bakı Ali Neft Məktəbində biznesin idarə edilməsi ixtisası üzrə 1-ci kursda təhsil alıram. Magistr təhsil. Ali Neft Məktəbi, buyurun. Mən Azərbaycan Dillər Universitetinin Beynəlxalq Jurnalistika Fakültəsinin 1-ci kursda təhsil alıram. Buyurun xanım, siz? Mən Səmayə Ətəmova, Bakı Slavon Universitetindən təhsil alıram. İndi isə Davam Gənclər Hərəkatını təmsil edirik burada. Lap yaxşı. Başqa hansı universitetlər var? Buyurun. Mən Abbasov İsmail, Azərbaycan Dövlət İqtisad Üniversitetinin Rəqəmsal İqtisadiyyat Fakültəsinin 2-ci kurs tələbəsiyim. İqtisad. Başqa nə var? Buyurun. Mən Kənan Allahverdiyev, Azərbaycan Texniki Universitetinin Elektrik Elektronika Mühəndisliyi üzrə 4-cü kurs tələbəsiyim. Xanım, buyurun. Siz sordu növbəti xanım. Salam. Mən Ülkər İskəndərli, ADU Universitetinin 2-ci kurs tələbəsiyim. ADU, gözəl. Buyurun xanım, siz. Salam. Mən Xalıqova xanım qız, Kiçik və Orta Biznes İnkişaf Agentliyinin könüllüsüyəm. Çox sağ olun. Əslində, belə deyək, hər kəs bir-bir universitetini düşünürəm ki, desə vaxtımız çox alır. Biz ümumi başa düşdük ki, bizdə Bakı Dövlət Universiteti, Memarlıq Universiteti, ADA, Bakı Ali Neft Məktəbi, Slavyan Universiteti, İqtisad Universiteti, Texnik Universitet, İllər İnstitutu, bəli. Demək, auditoriyamız çox genişdir, lap yaxşı. Bundan öncə də mən bir neçə dəfə televiziya verilişlərində olmuşam, tələbələrlə ünsiyyətdə olmuşam. Sizə açığı deyim, mənim Azərbaycan gəncliyində ən inkişafa meyilli sahə
kommunikasiya bacarığını gördüm. Çünki bizim tələbələr, bizim gənclər bir növ sual verməyi, öz fikrini çatdırmağı bir balaca çəkinirlər. Qeyd edək ki, yumuşaq bacarıqlar bunun üçün çox önəmlidir. Bunu inkişaf etdirmək lazımdır. Bildiyiniz kimi belə ingilisəcə hard və bərk bacarıqlarla yanaşı, texniki biliklərlə yanaşı, eyni zamanda yumuşaq biliklərin inkişafı çox vacibdir. Bu da inkişaf etdirilən bir mövzudur. Yəni hər bir insanın əlbəttə ki, daxili potensialında müəyyən bir güc olur, amma bu biliklərdə, bu bacarıqlarda inkişaf etdirmə çox vacib. Ona görə təkrar edirəm yenə də, xahiş edirəm, suallarınızı buyurun, interaktiv olaq. Heç nədən çəkinməyin, sual verməkdən, hər hansı bir mövzu ilə bağlı sizin başqa bir ideyanız varsa, başqa bir təklifiniz varsa buyurun. Bunu müzakirə edin. Əslində bu platformanın da məqsədi hər hansı bir mövzu üzərində müzakirə etmək və qarşılıqları bir-birimizdən nələr öyrənməkdir. Qeyd etdiyimiz kimi peşəkar mütəxəssisdən liderliyə gedən yol. Hər birimiz, hər bir gənc, mən özüm də tələbə olmuşam, tələbəlik dövründən sonra peşəkar fəaliyyətə başlamışam. Hər bir peşəkar mütəxəssis liderdimi, hər bir yaxşı mütəxəssis rəhbərdimi, bunu sizdə biz müzakirə edəcəyik. İlk öncə istəyərdim ki, sual verim auditoriya, siz hamınız kifayət qədər cavansınız, lideri təcrübəsi olan varmı, rəhbər təcrübəsi olan varmı? Sağ üçün, buyurun. Lideri təcrübəm bəli var. Mən özüm də tələbə gənclər təşkilatında fəal iştirak edirəm. Tez-tez tələbələrlə ünsiyyətdə oluruq. Bundan əlavə də istənilən sahədə idman olsun, ədəbiyyat olsun, incəsənət olsun, hər bir sahədə təcrübəm olub. Ümumiyyətlə mənim düşüncəmə görə lideri bacarığı gərək bir insanda doğulduğu müddətdən bəri olsun. Bunu hər insan bacara bilməz. Çünki belə deyim sizə, hər il bir universiteti 2000 tələbə bitirir, amma onların arasında yalnız 5, 6, 10 və s. onlar seçilir. Yəni, mənim düşüncəmə görə sonradan lider olmaq olmur. Anadan gəlmə gərək sən lider seçiləsən və lider bacarığın olsun. Təşəkkür edirəm fikirləriniz üçün. Buyurun, xanım, sizin dinləyək. Mən Səmayə Ətəmova. Ümumiyyətlə, mən gənclər sektoruna qatılandan ilk əvvəl tələbə gənclər təşkilatına başlamışam. Tələbə gənclər təşkilatından sonra aktiv fəaliyyətim digər yəni könüllü təşkilatlarında olub. İndi isə hal-hazırda iki könüllü təşkilatında koordinator kimi çalışıram və gənclərlə çalışmaq üçün təbii ki, rəhbər və liderlik bacarıqları olmalıdır. Yəni kommunikasiya bacarığı, effektiv liderlik, əlavə olaraq planlama, hər hansısa bir problemin həlli və s. Bunlar təbii ki, böyük amillərdir. Bir maraqlı söz oxumuşdum. Böyük lider olunur ya doğulur. Yoldaşımızın fikrinə razıyam ki, o deyir, liderlik lider doğulmalısan, lider olunmur. Ancaq müəyyən bir bəzi situasiyalarla üzərində işlədikdən sonra məncə lider oluna bilər. Yəni kommunikasiya bacarığı olsun, effektiv liderlik olsun, yəni hər hansı bir problemin həlli olsun, planlama olsun. Mən belə düşünürəm yəni. Sizcə liderlik anadan gəlmə bir bacarıqdır, yoxsa sonradan bu bacarığı əldə etmək olar? Buyurun. Məncə liderlik anadan gəlmə ola da bilər, olmaya da bilər. Əgər biz fəaliyyət göstəririksə, təbii ki, biz bacarıq qazandıqca lider ola bilərik də. Bir işimizdə getdikcə onun üzərində işləyərək, özümüz üzərində işləyərək lider xüsusiyyətinə sahib ola bilərik məncə. Yəni, mən sırf anadan olma liderliyi biraz qəribə səslənir. İndi bizi həyatda olduğumuz müddətdə o özümüzü də inkişaf elətdiririk. Özümüzü inkişaf elətdirmək, əsasən də özümüzün lideri olmaq məncə daha məqsəd uyğundur. Təşəkkür edirəm. Buyurun, xanım, nəsə demək istəyir, buyurun. Mən Siyacan Mirzəzadə, ADU Universitetinin Hüquq Fakültəsinin tələbəsiyəm və demək istəyirəm ki, liderlik bacarıqları haqqında ilk düşünməyə başlayanda ADU Universitetindən yeni qəbul olmuşdum və düşünürdüm ki, nə üçün bizə liderlik bacarıqları lazımdır və mənim üçün gələcək kariyerimdə bu lazım olacaqmı? Və mən baxdım Azərbaycan Respublikasının tarixinə və hər hansı şəxsləri özümə bir yol kimi seçə bilərəmmi deyə və orada bir neçə nüans diqqətimi cəlb elədi və bir şey aydın oldu ki, mənə insanlar lider olaraq doğulub olmaması kimsə sübut eləyə bilməz ki, lider olaraq doğulubdur. Lakin elə insanlar var ki, hər zaman buna can atırlar və bunun üçün də çalışırlar. Özlərinin üzərlərində işləyirlər və yaxud da ki, insanlarla effektiv şəkildə əlaqədə olurlar və onlar təcrübədə, insanlarla əlaqədə ola-ola nələrsə öyrənirlər və özlərinə nələrsə qatırlar. Və bundan sonra mən inanıram ki, insanlar lider olmağa başlayırlar və bunu yaxşı bacarırlarsa biz onları həqiqətən lider adlandırırıq. Təşəkkür edirəm fikriniz üçün. Biz indi dönəcəyik suallara, çünki istəmirəm bir mövzu üzərində çox biz dayanağın.
Əslində bu mövzu çox genişdir. Hər birinizin inanıram ki, bundan bağlı öz yanaşmanız var. Qısa müzakirələrdən hələ ki ilkin belə başa düşürük ki, liderlik həm insan daxilində olan bir gücdür, hansı ki bunu anadan gəlmə bir bacarıqdır və eyni zamanda yoldaşların bəzilərinin vurğuladığı kimi bu bacarığı inkişaf elətdirməkdir olar. Hər birinizin fikri düşünürəm ki, doğrudur. Burada belə də həqiqət bir tərəfli bir mənalı deyil. Yəni Konfutsi demişkən həqiqət hə və yox deyil, belə deyə onu hardasa bir ortadadır. Ona görə hər iki fikirə düşünürəm ki, düzgündür. Keçək növbəti məsələmizə, hansı ki yumşaq bacarıqlarla bağlı. Peşəkar karyerada uğur qazanmaq üçün texniki biliklərlə yanaşı eyni zamanda yumşaq bacarıqlar çox vacibdir. Bunu qısa olaraq müzakirə etdik. Sizcə yumşaq bacarıqlar nədir və bunun önəmi nədir? Sizcə bu nə qədər vacibdirmi? Yoldaş bəyək sual vermək istəyirdi. Buyurun. Və mən sizdən indi biz hal-hazırda fikrinizi söyləyəndən sonra istəyərdim ki, auditoriyada suallar olacaqdı. Sizin suallarınız üzərindən də davam etsək yaxşı olar. Buyurun. Mən Kənan Allahverdiyev. Yumşaq bacarıqlar dedikdə mən belə başa düşürəm ki, davamlı inkişaf etdirdiyimiz kommunikativ bacarıqlardır. Bəli. Və bu bacarıqlar təbii ki, yoldaşların bundan əvvəl fikirlərini səsləndirdikləri kimi davamlı praktiki təcrübədən keçirdikcə də inkişaf eləyir. Həmçinin bir şey də vurğulamaq istəyərdim ki, genetiki meyillilikdən də burada bir çox şey asılıdır. Əgər bir insanın ondan əvvəlki nəsillərində yaxud da ata və baba nəslində liderliyə can atan bir ruh varsa, həmin uşaqda da, həmin fərddə də bu sahəyə meyillik yaranacaq. Və bundan əlavə də bir şey vurğulamaq istəyirəm ki, yumşaq bacarıqlar bizim günümüzdə nəinki hal-hazırda, bundan əvvəlki zamana qədər də və indi də çox önəmlidir. Nəyə görə? Yumşaq bacarıqlarımız nə qədər yaxşıdırsa və inkişaf etdirilmiş səviyyədədirsə, bizim insanlarla ünsiyyət qurma bacarığımız da o dərəcədə yüksək səviyyədə olacaq. Və günümüzdə hər bir sahədə, istər texnologiya olsun, istər sosial sahələr olsun, hər bir sahədə insanlarla ünsiyyətdə olduğumuz üçün nə qədər insan psixologiyasını yaxşı biliriksə, düşünürəm ki, öz karyeramızda da digərlərindən çox xeyli yüksək səviyyədə inkişaf eləyəcək. Razıyam, çox sağ olun fikriniz üçün. Əslində, mənim üçün çox sevinirici bir haldır ki, bu auditoriyada gənclər çox aktiv iştirak edirlər, suallarını verməyə çalışırlar, öz fikirlərini bölüşməyə çalışırlar. Bu da ki, düşünürəm ki, çox vacib amildir. Buyurun, xanım bəyəkdən sual vermək istəyirdi. Bəyək liderliyi barədə ümumi müzakirə getdi, lakin sizin şəxsi fikriniz mənim üçün maraqlıdır. Sizcə siz lider olaraq doğulmusunuz, yoxsa sonradan lider olmusunuz? Təşəkkür edirəm sualınız üçün. Məndə 50-50-dir bu. Çünki insan özündə də bir potensial olmalıdır. Bu liderlik hətta bağça vaxtından, məktəb vaxtından, universitet vaxtından bu hiss olunur, bu simptomlar hiss olunur. İnsan müəyyən situasiyalarda öz üzərinə götürən yüklə bağlı hər hansı bir məsələlərdə şəxsi fikrini bildirmə bacarığı, hansı məsələlərdə öz mövqeyini qoruma bacarığı bu hiss olunan simptomlardır. Mən düşünürəm ki, məndə müəyyən qədər bu var idi və növbəti illərdə həm karyera həyatımda, həm şəxsi həyatımda baş verən hadisələr bunlar insanın şəxsi keyfiyyətlərinə biruzə verirlər və onda olan potensialı açmağa imkan verir. Mən düşünürəm ki, məndə müəyyən qədər olubdur və hal-hazırda onu dedim ki, mən də özlərində çalışıram. Yəni bu elə bir bacarıqlardır ki, bunu daimi inkişaf etdirmək lazımdır, daimi özlərində işləmək lazımdır ki, bunun hər hansı bir son nöqtəsi yoxdur, daimə qədər inkişaf edən bir mərhələdir. Sualınıza inanıram ki, cavab verə bildim. Mən istəyərdim ki, qısa olaraq özüm haqqında, karyer yolum haqqında məlumat verim. Hər bir şəxsin karyer yolu fərqlidir. Kimsə universitet bitirəndən sonra bir hər hansı bir karyer yoluna başlayır və onu bir, misal üçün, bir ixtisasa davam edir. Elə insanlar olur ki, hər hansı dəyişiklər edir öz həyatında. Elə insanlar olur ki, misal üçün, hər hansı bir sahibkarlı fəaliyyətlə məşğul olur. Bunun özü də bir liderlik bacarığıdır. Mən qısa olaraq özüm haqqında deyim ki, artıq 15 ildən çoxdur peşəkar fəaliyyətlə məşğulam. 2007-ci ildə universiteti bitirmişəm. İndi deyim ki, siz gənclər üçün şərait daha münbitdir. İş yerləri, hər hansı platformalar daha çoxdur. Bizim vaxtımızda bir balaca fərqli idi. Hər hansı vakansiyalar, hər hansı proqramlara məlumat əldə etmək belə bu qədər asan deyildi. İndi şükür Allah, internet dövrüdür. Misal üçün, 4-cü kursu bitirəndə mən bir, yadımdadır, bir təşkilat vardı. İşçi axtarıdı özü üçün, hər hansı bir sahə üçün. O vaxtı bank sahəsi çox dəbdə idi. Mən
öz inisiativ olaraq çəkinmədim, o kursa müraciət etdim, proqrama müraciət etdim. Halbuki mənim orada heç bir təcrübəm yox idi. Müraciət etdim, orada bir 100-200-ə yaxın kandidatlar var idi. Müəyyən seçim mərhələləri oldu, məntiq imtihanları, riyaziyyat imtihanları, müəyyən bir soft bacarıqlarla bağlı müsahibələr filan. Mən artıq o təlimləri keçəndən sonra son yadımda 10-15-20 nəfər seçildi bu proqrama. Və mən bu proqram sahəsində atıldım karyera həyatıma. Orada da artıq müəyyən çətinliklər də oldu, müəyyən mənim öz üzərimdə çalışmalı sahələrim də bəlli oldu və mən özümü daha yaxşı tanımağa başladım. Karyera həyatında uğur əldə etməyin ən vacib amillərindən biri özünü yaxşı tanımaqdır. İnsan gələk öz xarakterini, öz potensialını yaxşı bilsin ki, bilsin ki, hansı istiqaməti bunun üçün daha yaxşı olur. Elə insan var ki, misal üçün, çox sərbəstlik sevir, misal üçün deyim. İnsan öz xəsiyyətini başa düşür ki, sərbəstlik sevən bir insandır. Bu, özünü, misal üçün, sahibkarlıq fəaliyyətdə daha çox sınaya bilər, çünki o, onun üçün daha mümkün şərait. Elə bir insan var ki, disiplin, elə insan var ki, sistematik yanaşma sevirsə, misal üçün deyirəm, bunun üçün hər hansı bir müəssisədə mi deyə çalışma da daha uyğun ola bilər. Yəni, insan ilk öncə gələk öz xarakterini anlasın və ondan sonra kariyer yolunda seçimləri barədə düşünsün. Növbəti mərhələlərdə mən bir neçə müəssisə dəyişmişəm. Əslində, çox tez-tez dəyişiklik etməmişəm, amma bir 3 ildən, 4 ildən bir müəyyən bir dəyişiklik olubdur və son illərdə mən audit sahəsində çalışdım və bu da mənim üçün çox bir faydalı bir təcrübə oldu. Çünki audit sahəsi proseslərə daha geniş baxmaq imkanı verir, hər tərəfli baxmaq imkanı verir. Buna deyilər ki, helikopter baxışı bir imkanı verir. Və ondan sonra mənim həyatımın bir dönüş nöqtəsində qeyd edirdim, yüksəliş müsabiqəsi oldu. Mən yüksəliş müsabiqəsində qoşulanda bu müsabiqə barədə elə bir ətraf məlumatımız yox idi. Amma bura qoşuldum və mərhələlər keçdikdən sonra yenə öz yumuşaq bacarıqlarımı orada hiss etdim. Mən sizə açığı deyim, yəni bu müsabiqədə texniki olaraq məndən güclü insanlar çox idi. Amma müsabiqənin formatı sırf bilik yarışması deyildi. Məhz kompetensiya yarışmasıdır. Burada liderlik, komanda işi, effektivliyin idarə edilməsidir və bu bir daha mənim özümə də sübut etdi ki, mənim yumuşaq bacarıqlarım müəyyən bir səviyyədədir ki, mən bu seçim mərhələsində 10 neçə mindən çox iştirakçı var idi və sonda 22 səhv etmirəmsə qalib oldu. Yəni, bu da bir yumuşaq bacarıqların göstəricisidir. Siz tələbəlik həyatınızda hansı təşkilatlar daha çox üstünlük verirdiniz, hansılarında fəal iştirak edirdiniz? Yaxşı sualdır. Mənim daha çox maraq dairəm intellektual oyunlar idi. O vaxt bəzi formatlarda kim harada necə və bu kim intellektual oyunlar olurdu. Mən onlarda iştirak etməyə daha çox üstünlük tuturdum. Təşkilatlar desə, şəxsən mənim təşkilatlar yadımda qalmayıb, çünki üstündən artıq uzun bir müddət keçibdir. Təşkilat ad yadımda deyil. Ona görə sizlə hər hansı bir ad desəm yanılmış ola bilər. Amma deyim ki, sizlərə baxıram, aktivlik daha çoxdur indiki gənclərdə. Bizim dövrdə bir balaca bu kimi təşkilatlar yeni-yeni formalaşırdı. Yeni-yeni bu tələbə təşkilatları, indi baxıram, cürbəcür təşkilatlar var və indiki tələbələrdə bu daha aktivdir. Ülkər İskəndərli, mənim sizə vermək istədiyim sual odur ki, siz bayaq vurguladınız ki, yüksəlişin qalibi seçilmişsiniz və məncə səhnədə oturan hər bir kəsə maraqlıdır ki, siz bu qazandığınız 20 min mükafat ilə nəyə xeyirli işlər görmüş və yaxud öz fərdi işləriniz üçün xərcləmişsiniz? Təşəkkür edəm sualınız üçün. Bizdə yüksəliş müsabiqəsinin qalibini bildiyiniz ki, müəyyən bir məbləğ də mükafat verilmişdir və bu məbləğ də fərdi inkişaf proqramı üçün nəzərə tutulub daha çox. Qalib olduğum zaman mənə verilən mükafatı mən demək olar ki, bütün hissəsini öz təhsilimə xərcləmişəm və mən ilk giriş rolikdə görsəydiniz, mən hal-hazırda təhsilimi davam etdirirəm. Böyük Britaniyanın York və Fransanın Strasbourg universitetlərinin birgə proqramı olan magistratur təhsilimi, MBA təhsilimi hal-hazırda davam elətdirirəm. Mən bütün məbləği, hətta deyərdik ki, ondan da artıq bir hissəsini mən tam olaraq təhsilimə xərcləmişəm. Adım Ayşədir. Bu sualı daha yaxşı cavablayacağınızı, yəni sizə uyğun olduğunu düşünürəm. Buyurun. Tutaq ki, biz bir iş mühitində aşağı pillədən işə başlayırıq. Hansı addımları atmalı, nələri etməliyi, özümüzü necə göstərməliyik ki, rəhbər vəzifəsinə çox uzun illər keçmədən çata bilək? Peşəkar karyerada və hər hansı iş mühitində rəhbər olmaq kimi məqsəd düşünürəm ki, yanlışdır. Yəni,
İlk öncə hər hansı bir sahənin mütəxəssisi olmaq lazımdır. Hər hansı bir işi keyfiyyətli görmək lazımdır və hər hansı bir sahənin mütəxəssisinə çevirmək lazımdır. Artıq rəhbər olub olacağımız bu, belə deyək, buna bir çox amillər təsir edir. Bunun üçün işlədiyi iş mühiti, rəhbərliyin yanaşması, yəni uğurlu kariyera qurulmasının ən vacib elementlərindən biri də belə deyək, yaxşı rəhbərlə çalışmaq. Siz işi keyfiyyətli görə bilərsiniz, işi düzgün görə bilərsiniz, amma sizin rəhbəriniz onu hiss etməyə bilər və yaxud edə bilər. Ona görə rəhbərə çevrilmə özündə məqsəd olmalı deyil. Məqsəd hər hansı bir işi keyfiyyətli, yaxşı görmək, hər hansı bir sahənin mütəxəssisi olmaqdır. Ondan sonra düşünürəm ki, müəyyən vaxt keçdikdən sonra gec və ya tez insan öz yerini tapacaqdır. Rəhbər vəzifələrdə ola bilər. Ola bilsin ki, elə bir sahələr var ki, misal üçün orada heç rəhbər yoxdur. Misal üçün hər hansı bir dar ixtisaslar var ki, o ixtisasın bir dənə mütəxəssis elə o sahənin rəhbəridir və həm də aparıcı lokomotividir. Rəhbər olmağı qarşımıza məqsəd qoymayaq. Daha yaxşı olardı ki, keyfiyyət üzərinə fokuslanaq. Əgər biz işimizi yaxşı görsək, keyfiyyətli görsək, hər hansı bir sahənin yaxşı bir peşəkarına çevrilsək, rəhbərlik gec və tez düşünürəm ki, özü gələcək. Növbəti bizim slaydımız emosional zəkadır. Düşünürəm ki, bir çoxlarınız hal-hazırda bu termindən rastlaşmışsınız. IQ, EQ bunlar tez-tez səslənən bir terminlərdir. Son illərdə emosional zəka daha çox istifadə olunmağa başlayır və bu da düşünürəm ki, müasir dünyanın, müasir trendlərin bir tələbidir. Biz bir neçə illər öncədən, 30 il, 40 il, 50 il öncəyə keçsək, həmin dövrlərdə daha çox texniki bacarıqlar tələb olur. Hər hansı sahə mütəxəssis olmaq, hər hansı mühəndis olmaq və s. və ilaxır. Amma hal-hazır ki, müasir dünyada bu trend dəyişibdir. Texniki biliklərlə yanaşı, eyni zamanda emosional digər yumşaq bacarıqlar da artıq çox tələb olunan bir bacarıqlardır. Bununla bağlı kiminsə sualı varsa istəyərdiniz bununla bağlı bir sual verin. Xanım bir dənə sual versin. Əşbərova Mərziyə, Bakı Dövlət Universiteti Filologiya Fakültəsindənəm. Emosional zəka mövzusuna gəldikdə mənə elə gəlir ki, qarşındakı insanın düşüncələrini oxumaq üçün bədii kitabların önəmli rolu var və bir insanda əgər karyerasında uğur qazanmaq istəyirsə, əlbəttə ki, tələbəlik illərində çalışmalıdır və özünü inkişaf etdirməlidir. Bunlar içərisində özünün inkişafı müxtəlif üsulları var və bu ola bilər ki, həmin insanın düşüncəsindən, onun təhsil aldığı fakültədən də çox şey asılıdır. Ola bilər ki, mənim fakültəm humanitar olduğuna görə mən belə düşünürəm və bunu sizinlə aydınlaşdırmaq istəyirəm ki, çünki mən bəzilərlə rastlaşmışam ki, bədii kitablar oxumaq mənasızdır, belə boş vaxt itkisidir və mən bu sualı soruşmaq istəyirdim ki, siz necə yanaşırsınız bu məsələyə? Düzgün vurğuladınız. Ümumiyyətlə, emosional zəka və bu kimi bacarıqlar düşünürəm ki, insanlar tək peşəkar həyatında yox, eyni zamanda həyatın digər sahələrində də lazımlı bir bacarıqlardır. Siz qeyd etdiyiniz kimi, empatisi göstərmək, insanları anlamaq, kommunikasiya qurma bacarığı bu çox vacib elementlərdən biridir. Öz üzərində daim işləmək lazımdır və emosional zəkanın öz özlüyündə inkişaf etmir. Bunu inkişaf etməsi üçün hər hansı bir formada, belə deyək, öz bir beynimizi doldurmalıyıq hər hansı məlumatlarla. Bunun üçün ən ideal düşünürəm ki, ən optimal çıxış yollarının biri də kitab oxumaqdır. Müxtəlif ədəbiyyatlar, bu bədii ədəbiyyat da ola bilər, hər hansı bir ixtisasla bağlı bir kitablar da ola bilər. Hal-hazırda çox belə bir trenddədir. Bir çox yerli və xarici yazarlar çox sayda davranış qaydalarından bağlı, liderliklə bağlı, müəyyən həyati situasiyalardan bağlı bir çox bestseller kitablar var. Yəni onları oxumaq da düşünürəm ki, çox faydalıdır və ən azından həmin o bu yolu keçmiş şəxslərin biz fikirlərini, praktikasını oxuyuruq və özümüz üçün orada hər hansı bir nəticələr çıxarırıq və həmin o bacarıqları, həmin o bilikləri iş həyatımızda da və eyni zamanda şəxsi həyatımızda düşünürəm ki, onu praktikaya göstərə bilərik. Bu baxımdan oxumaq mütləq şəkildə, bu bir mənalı şəkildə heç diskussiyaya ehtiyac yoxdur. Bu mütləq lazımdır, xüsusən də gənclik üçün.
Buyurun xanım, bayaq bir sual verməkdir. Siz xanım da bir dənə sualını versin, biz keçən növbəti slaydımıza. Bir çox liderlərin həyatlarına və yaxud da ki, onların karyeralarına vurğu elədiyimiz və baxdığımız zaman mən bir nüansa rast gəlmişdim ki, yazılmışdı kitabdakı həmin şəxslər onlarla işləyən istəyir xadimələri olsun, istəyir onlarla ünsiyyətdə olan hər kəsin adlarını yaxşı şəkildə yadlarında saxlayırdılar və çalışırdılar ki, insanların hansı sahədə olmalarına nasıl olmayaraq onların sahələri haqqında qısa da olsa məlumatda olub və bununla bağlı onlarla söhbət eləməyi bacarsınlar və hər hansısa dediyim kimi biraz öncə ixtisasım hüquqşünaslıqdır və biz insanlarla daha çox ünsiyyətdə olmalıyıq və buna görə də bir çox sahələrdən insanlardan üz-üzə gəlirik. Lakin təhsil elə bir fərq bəzən ortaya qoyur ki, insanlarla nə qədər ünsiyyətdə olsam belə, o təhsil fərqi və yaxud da ki, insanlarla görüş bucaqlarınızda daim fərqliliklər olur. Buna görə də yəni düşünürəm ki, bugünkü gündə bunu idarə eləməyi bacaran insanlar lider ola bilirlər. Mənim sualım əsasən bundan ibarətdir ki, siz öz işinizdə bununla bağlı hər hansısa bir çətinliklə rastlaşmışsınızmı və yaxud da ki, bunu idarə etməkdə ən effektiv üsulu nədə görürsünüz? Karyera həyatında və idarəçilikdə, liderlikdə ən çətin amillərdən biri insanları idarə etməkdir. Bu, çünki insanlar siz qeyd etdiyiniz kimi hər birimiz bir fərdik və hər hansı bir kollektivdə bu sayından asılı olmayaraq böyük kollektiv olaraq, kiçik kollektiv ola bilər, böyük və kiçik komanda ola bilər. Fərqli-fərqli insanlar var. İnsanlar fərqli ailələrdən, fərqli mühitlərdən çıxıblar, fərqli təhsil səviyyələri var, fərqli emosional bir onların səviyyələri var. Bu baxımdan insanlarla ünsiyyət, münasibət çox vacib amildir. Bu sahədə bir qızıl qayda varmı ki, necə insanları idarə etmək lazımdır? Düşünürəm ki, yoxdur. Fərqli müəlliflər, fərqli siz qeyd etdiyiniz uğurlu, belə deyək, kariyera qurmuş, uğurlu bir yol keçmiş şəxslər, hərəsinin özünün bir yol xəritəsi var, hərəsinin bir uğur hekayəsi var. Bu sahədə mənim şəxsi yanaşmam odur ki, uğur qazanmağın mənim üçün ən effektiv üsulu budur ki, birinci növbədə rəhbər olan bir şəxs ilk öncə ədalətli olmalıdır. Öz işçilərinlə, öz ətrafınla maksimal dərəcədə ədalətli, obyektiv olmalıdır. Hər bir anda işçiləri düşünmək məcburiyyətindədir. Hər bir anda özünü işçinin yerinə qoyma bacarığı da lazımdır. Çünki hər birimiz bu yolu keçmişik. Yəni, heç bir lider-rəhbər birbaşa lider-rəhbər olmuyor. O da hər hansı bir yolu keçib. Hər bir addımda, hər bir anda geri dönüb sual vermək lazım ki, mən həmin anda olsaydım, rəhbərim mənə qarşı hansı davranışını istəyərdim? O sualı vermək lazımdır. O sualı verəndən sonra özün özə cavab tapacaqsan ki, bəli, bu formatda mən həmin vaxt olanda 5 il öncə, 10 il öncə rəhbərimdən bu dəstəyi istəyərdim ki, olsun. Və eyni qaydada da işçilərə yanaşmaq lazımdır. Onları maksimal dərəcədə motivasiya etməyi bacarmaq lazımdır. Yaxşı rəhbər özü hər bir işi görən deyil. Yaxşı rəhbər elə bir mühit yaratmalıdır ki, o mühitdə hər bir şəxs özünü birinci rahat hiss etsin, özünü dəyərli, faydalı hiss etsin və öz potensialını maksimal dərəcədə ortaya qoysun. Zaten rəhbərin də ən böyük bacarıqlarının biri odur ki, onun tabiəçiliyində olan işçilərin olan potensiallarını maksimal dərəcədə aça bilsin. Bəlkə də sizlər də görmüşsünüz, bu bir çox kinolarda var, kitablarda var ki, eyni bacarığa məxsus insan, eyni insan bir rəhbərlə bir cür özünü göstərir, digər şəxsdən başqa cür göstərir. Bu da deməkdir ki, yəni insandakı olan o potensialı görmək, onu açmaq özü də bir rəhbərlik bacarığıdır. Çox uzağa getmək, misal üçün, hər birimiz ibtidai məktəbdə olmuşuq. Elə fənlər olurdu ki, mənim özüm misal üçün, bəzi fənlərə məndə yaranan sevgi, həvəs birbaşa müəllimlə bağlıdır. Hansı müəllim ki, daha bizə simpatiyamız olub, bizi daha yaxşı dinləyib, bizə daha da yaxşı davranıb, biz o fənni sevmişik. Və yax, əksinə, elə bir fən olubdur ki, o fənə qarşı bizdə bir diskomfort var. Bunun da düşünürəm ki, bir çox böyük hissəsi sırf həmin o dəstəyə müəllimlə bağlıdır. Ona görə sizin sualınız cavab olaraq, insanları dinləmə bacarıq, empati göstərmə bacarıq, onların potensialını hiss etmək, bu da düşünürəm ki, rəhbərliyin ən vacib elementlərindən biridir. Buyurun, xanım. Əvvəla hər kəsə salam, mən zamanım. Ucadan danışın, bu da bir yumuşaq bacarıqdır.
ucadan danışmaq, mənə də əslində iradlar bəzən olur ki, biraz ucadan danış. Çalışıram, hər zaman onu kontrol edim. Ona görə ucadan fikrinizi rahat şəkildə çatdırın. Mən Zamanova Şahnigar, Azərbaycan Dillər Universitetinin Beynəlxalq Jurnalistika Fakültəsinin birinci kurs tələbəsiyəm. Sualım belə olacaq. Əldə etdiyimiz məlumata görə siz Avropada təhsil alırsınız. Bəli. Davam elətdirirsiniz və Avropada Azərbaycanımızı tanıtmağa çalışıbsınızmı? Yəni, əgər çalışıbsınızsa, hansı istiqamətlərdə tanıtmağa çalışıbsınız? Təşəkkür edirəm. Bəli, hal-hazırda mən Avropada təhsil alıram. Bu, belə deyək, bu təhsilin bir hissəsi Azərbaycanda olur, bir hissəsi Avropada olur, bizim də səfərlərimiz olur. Hesab edirəm ki, hər hansı bir mühitdə bu təhsillə bağlı ola bilər, hər hansı bir istirahətlə bağlı ola bilər. Biz hər hansı bir digər bir mühitdə isə, xarici bir ölkədə isə, xarici bir sosiumdayıqsa, biz orada mütləq şəkildə özümüzü yox, eyni zamanda Azərbaycanımızı təmsil edirik. Bunun üçün həm təhsil səviyyəsi ilə bağlı, eyni zamanda davranış qaydaları ilə bağlı biz hər zaman ölkəmizi düşünməliyik. Sualınıza cavab olaraq deyim ki, mən çalışıram ki, xaricdə olan zaman Azərbaycanımız haqqında maksimal dərəcədə bir xoş təəssürat bağlayın. Kimsə bizim münasibə davranışda soruşsa ki, misal üçün siz hansı ölkədənsiniz, mən Azərbaycanlı deyəndə, onda bir Azərbaycanla bağlı xoş təəssürat yaransın. Bu, adi bir yolda da ola bilər, adi bir tələbələrlə münasibətdə ola bilər, müəllimlərlə danışıqda ola bilər, hər hansı bir kafedə ola bilər, ateldə ola bilər. Hər zaman çalışırıq ki, bizim misal üçün tələbə yoldaşlarımızla bağlı səfərə gedəndə şəkillərimiz olur, Azərbaycan bayrağını çalışırıq ki, gedirik orada vurğulayaq və ətrafımızda olan, çünki orada universitetdə başqa-başqa ölkələrdən də tələbələr olur, tək Azərbaycan deyil. Biz çalışırıq ki, orada Azərbaycanın həm necə qonaqpərvər, necə bir xoş bir belə deyək, ölkə olduğunu hər zaman çatdıraq. Bunu hər bir sahədə etmək vacibdir. Ona görə hər birinizdən də məsləhətim budur ki, istənilən anda özümüzü xaricdə olan zaman, bu əlbəttə ki, Azərbaycanda olan zaman da vacibdir. Xüsusən də xaricdə olan zaman istənilən hər bir addımımızda bunu düşünəyin. Misal üçün, təsəvvür edin ki, siz şəhərdəsiniz, hər hansı bir millətin nümayəndəsi nəsə bir göbudluq edir, nəsə bir nalayıq, nəsə bir ifadələr işlədir. Avtomatik sizin həmin ölkə ilə asosiasiyanız o şəxsə bağlı olacaqdır və sizin beyninizə həkk olunacaq. Ona görə hər bir anda, hər bir məqamda, xüsusən də bizim belə deyək, tariximizin ən belə deyək, şərəfli bir dövrünü desək, yaşayıram, yanılmaram. Bizim belə bir dövrümüzdə, biz xaricə gedəndə artıq Azərbaycan deyiləndə hamı bunu, artıq Azərbaycan, artıq bizi xoş tərəfdən tanıyırlar, bizi bir qalib bir millət kimi tanıyırlar. Ona görə düşünürəm ki, bu abu havanı qorumaq bizim hər birimizin borcudur. İki vur ki, verilişi müzakirəsindəyik və hər birinizə bu maraqlı diskusiya üçün təşəkkür edirəm və son olaraq sizə belə bir sualım var ki, auditoriyada əyləşən yoldaşlara ki, sizə iki vur ki neçədir, yəni burada bağlı düşüncələrinizi sınalmaq istəyərdim. Buyurun, siz nəsə demək istəyirdiniz bundan bağlı? Mənim əvvəldən bir sualım olacaqdı. Bizim mövzumuz dediyiniz kimi liderlik haqqındadır. Necə lider olmaq olar? Mənim düşüncəmə görə, indi mən tələbəyəm, şagirdlik dövründən başlayıram. Müəllim də bir liderdir, direktor da bir liderdir və belə pillə-pillə liderlik pillələri var. Hər adam lider ola bilər mənim düşüncəmə görə. Amma içlərində seçilən tək bir lider olar. Məsələn, mən prezidentimizi, cənab prezidentimizi misal göstərəcəm, İlham Əliyevi. O, müharibə zamanı ordumuzu da, millətimizi də, taktikalarda, dövlətimizi də çox düzgün şəkildə idarə elədi. Və mənə görə nə üçün anadan gəlmə lider seçilir insan? Düşüncəmə görə odur ki, heç kim İlham Əliyev kimi dövlətimizi də həmin dövrdə ordumuzu da idarə edə bilməzdi, onun kimi düzgün idarə edə bilməzdi. Ona görə mənim fikrim budur ki, hamı lider ola bilər, amma baxır hansı pillədə lider seçilə bilər, lider ola bilər. Verilişimizin adı da 2x2-dir. 2x2 normalda baxır hansı tərəfdən biz bunun cavabına baxırıq. Hansı mövzudan biz bunun cavabına baxırıq? 2x2 riyaziyyat mövzusunda baxsaq 4 eləyir. Amma bir insanın düşüncəsi başqadırsa, bir insanın məqsədi başqadırsa, 2x2 5 də edə bilər, 3 də edə bilər. Amma baxır hansı tərəfdən baxırıq, hansı məqsədlə baxırıq. Məsələn, Rum rəqəmlərlə baxanda taktiki cəhətdən 5 edə bilər.
Riyaziyyatla baxanda taktiki cəhətdən bilinir ki, 4 edə bilər. Yəni bu sadəcə və sadəcə hansı tərəfdən, hansı mövzu şəklində baxdığımıza yönəlir. Elə liderlər də burdan seçilir ki, elə lider olur 4 deyir, elə lider ola bilər 5 deyər. Məncə elə burdan seçilir liderlər. Çox sağ olun. Təşəkkür edirəm cavabınız üçün. 2 vur 2 ilə bağlı Sağ, ilk öncə demək istəyirdim ki, 2-2 münasibət bildirmək istəyirdim ki, əslində riyaziyyat tərəfdən baxsaq düzdür, 4 eləyir. Amma hər şey biz riyaziyyatla ölçə bilmirik. Çünki hər kəs adam fərqli background-a gəlir, hər kəsdə fərqli məqsədlər olur. Ona görə də o 5 də ola bilər, 6 da ola bilər. Və 2-3-nəz olaraq deyə bilərəm ki, bizdə hər dəfə müəllimlər deyir 2-2, 4 də ola bilər, 5 də ola bilər. Necə sən onu əsaslandırırsan, ondan ötürüdür. İrəli İctimai Birliyinə üzv Ümid Rəsulov. Bizim aldığımız baxışlar və anladıqlarımız bizim üçün doğrulardır. 2-2-nin 4 yerlər etməsi labüddür. Amma məsələ burasında ki, biz əldə etdiyimizlə özümüzə fayda vermiş olmalıyıq. Bu mənim fikrimcə 4 deyir. Hər zaman da belə olmalı. Təşəkkür. Buyurun xanım, buyurun. Məncə el dilində bizim bir ifadəmiz var ki, biz asan, əgər o iş bizim əlimizdəsə, deyirik 2-2-dir. Yəni biz onu asanlıqla edə bilərik. Məncə hər işdə belədir ki, əgər bizim əlimizdə bunu bacarırıqsa, 2-2-dir. Yəni öz bacarıqlarımızla və fəaliyyətimizlə hər şeyi əldə edə bilərik. Yəni istədiklərimizi. Buyurun, xanıma da ötürəyin. Mən Azərbaycan Dillər Universiteti Beynəlxalq Jurnalistika Fakültəsinin 2-ci kurs tələbəsi Abdinova Rəfiqə. Bu suala belə cavab verəcəkdim ki, 2-2 bu dərəcədə asan bir ifadədir. Yəni, əsas məsələ bizim özümüzü harada görməyimiz, harada görmək istəyimizdir. Əgər biz özümüzün harada olacağımıza cavabı tapmışıqsa, hər şeyin cavabı bu 2-2 qədər belə asandır. Mən Hüseyin İsazadə İnşaat Kollecindən bura qatılıram. Mən öyrənmək istəyirəm ki, sizə görə bu 2-2 neçə idir? Mən bu suala biraz ritorik cavab verəcəm. Arzu edirəm ki, hər birimiz üçün 2-2 çox sadə 4 olsun. Halbuki həyatda bəzən bu belə olmur, çünki cavablar fərqli ola bilər. İstəyərdim ki, hər zaman 2-2 4 olsun. Son olaraq seçimlə bağlı qeyd etmək istəyirəm ki, mənim üçün vacib kriter olan bir meyarları seçim edəcəm. Nə üçün? Məni tanıyan şəxslər bilirlər ki, mənim üçün və peşəkar kariyerim də belədir, mənim tabiçim olan işçilər də bunu bilirlər ki, mənim üçün ən vacib amillərdən biri öz fikrini səlis çatdırma bacarığıdır. Bu çox önəmli bir amildir və hər birinizə bunu sövq edirəm ki, bunun üzərində işləyəsi daim olaraq. Mənim üçün bu zalda bugün öz fikrini daha səlis çatdıra bilən, sualları verə bilən şəxslər mənim üçün daha maraqlı oldu. Mən yadımda qalan şəxsi bir xanım çox səlis suallar verirdi. Sonra bu yoldaş da yaxşı suallar verirdi. Bir də yadımda, misal o xanım da belə çox səlis suallar verirdi. Bax, mənim yadımda qalan o oldu. Mən özüm çalışdığım işi Azərqol şirkətinin belə deyək bir hədiyyəsi var. Buyurun xanım. Sizə bu hədiyyəni verirəm. Təbrik edirəm. Siz hər zaman belə fikrinizə həmişə bu qaydada olduğu kimi səlis çatdırın, düzgün suallar vurun, düzgün məntiqli sual vermək bacarığı çox önəmlidir. Müasir dünyamızda düzgün sual vermək, məntiqi ardıcılığı pozmadan öz fikrini çatdırmaq çox vacib amillərdən biridir. Bu da bir yumşaq bacarıqdır. Buyurun xanım, bu da sizə yüksəliş müsabiqəsindən bir hədiyyə. Təbrik edirəm sizi. Salam, xoş gördük. Bu da sizə Azərbaycan televiziyasından bir hədiyyə. Buyurun, təbrik edirəm. Xalça. Çox sağ ol. Buyurun, təbrik edirəm sizi. Növbəti bizi kimi seçmişdik xanımlardan? Buyurun, sizə bir kitab hədiyəmiz. Çox sağ olun. Hamı düşür belə. Belə çəkir, hamı düşsün.